Bu da zor videodur. Mercedesin illər zamanla dəyişməsi 86-cı il. 901. Oy belə. Baxın 928. Bu varsa bu maşın bəlkə də sərvət qiymətindədir bu ilin maşınları. 1936. Bu da qəşəngdir. Oy, 1954-də belə bir şey var idi. Yox, var idisə super şey düzəldi 1954-də. 1963. 1979, 1950 neçədə o necə qapı yuxarı açılır? O texnologiya təzə deyil. 1990, bu da qəşəng görürsən. Yaxın 97. Belə maşının var Mercedesin. Bax bunu da bilmirəm. Bu nə la məzəni soxuş deyil bu video deyəsən. 2010. Nə oldu bu 60 il bundan qabaq eyni qapını düzəltmişlər, yenə düzəltdilər. 2020. Nəsə o copcudur biraz. 2022. 26 falan yoxdur. 26 Mercedesinə bir dənə internetdə baxın. 26-dır yoxsa ən son texnologiya. İçəridə nə rul var, nə nə bilim skor var, heç nə yoxdur.